Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Mövcud pandemiya şəraiti ilə əlaqədar olaraq, növbəti həftədən etibarən tədrisin təşkili ilə bağlı yeni normaların tətbiqi planlaşdırılır. Təhsil Nazirliyindən son xəbər aza verilən məlumata görə, aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin distant formada təşkili nəzərdə tutulur. Digər şəhər və rayonlarda isə tədris sanitar gigiyenik tələblərə əməl edilməklə qismən əyani formada davam etdiriləcək. Məlumat üçün bildiririk ki, distant tədris zamanı dərslər virtual məktəb eləcə də digər onlayn platformalar üzərindən keçirilə bilər. Həmçinin şagirdlərə dərs vaxtı teledərslərini izləmək tövsiyə olunur.